Bakıda bir ay əvvəl törədilən qətlin üstü açılıb. Fevralın 16-sı Sabunçu qəsəbə sakini 62 yaşlı Tariyel Həmzəyev kəlli beyin travması ilə xəstəxanaya gətirilib və izahatında yıxıldığını bildirib. Martın 21-də Həmzəyev dünyasını dəyişib. Sabunçu rayon polis idarəsi 12-ci polis bölməsi əməkdaşları tərəfindən aparılan araşdırmalarla kişinin fevralın 16-sında Sabunçu qəsəbəsi ərazisində yerləşən kafedə həm yerlisi 27 yaşlı Emin Ramazanovla mübahisə etdiyi, gəncin onu baş nahiyəsinə butulka ilə xəsarət yetirdiyi müəyyən edilib. Həyata keçirilən əməliyyat tədbirləri nəticəsində Emin Ramazanov saxlanılıb, faktla əlaqədar cinayət məcəlləsinin müvafiq maddəsi ilə cinayət işi başlanılıb.